Ankara'da Türk Dövlətləri Təşkilatının dövlət başçılarının fövqəladə zirvə görüşü keçirilib. Tədbirdə Türkiyə, Azərbaycan, Qazaxıstan, Qırğızıstan, Özbəkistan, Türkmənistan prezidentləri, müşahidəçi ölkə kimi Şimali Kipr Türk Respublikasının prezidenti, Macaristan başnaziri iştirak edib. Əsas müzakirə mövzusu isə Türkiyədə yaşanan böyük zəlzələ və onun nəticələri ilə mübarizədə əməkdaşlığın inkişaf etdirilməsidir. Samitdə Azərbaycan Prezidenti İlham Əliyev də çıxış edib. O, Azərbaycan hökuməti və xalqının zəlzələ baş verən andan qardaş Türkiyəyə humanitar yardımlar etmək üçün səfərbər olduğunu bildirib. Prezident regiondakı vəziyyətdən, Ermənistanın öz öhdəliklərindən boyun qaçırması və sülhü əngəlləməsindən də danışıb. Son vaxtlar güclənməkdə olan Türk Birliyi, qarşılıqlı dəstək və həmrəylik nümayişini millət vəkili, Milli Məclisin Azərbaycan-Türkiyə parlamentlərarası əlaqələr üzrə işçi qrupunun üzvü Ceyhun Məmmədovla müzakirə edirik. Xoş gördük sizi, Ceyhun müəllim. Ceyhun müəllim, Türk dövlətlərinin növbəti zirvə görüşü keçirildi, amma çox təəssüflər olsun ki, bu zirvə görüşü Türkiyədə baş verən böyük fəlakətlə bağlı oldu və fəlakətin nəticələrinin aradan qaldırılması ilə bağlı mübarizə tədbirlərini özündə əks etdirir. Amma yenə də bu Türk dövlətlərinin birliyidir və zirvədən baxanda bu Türk dövlətlərinin birliyi görünür burada. Ümumiyyətlə, bu təşkilatın indiki vəziyyətini və gələcəyini necə düşünürsünüz? Hesab edirəm, bu məsələyə biz baxanda bir neçə mühüm məqamı nəzərimizdə saxlamalıyıq. Bugün dünyamız heç zaman olmadığı qədər mürəkkəbdir. Bugün dünya nizamı yenidən qurulur. Cənab Prezident yerli media ilə görüşdə bu məsələyə toxunmuşdu. Bugün beynəlxalq təşkilatlar əvvəlki dövrlərdə oynadıqları rolu oynaya bilmirlər. Bugün bizim bölgəmizdə çox ciddi proseslər gedir. Biz bir sıra dövlətlərin bölgə müdaxiləsini, bölgədə sabitliyi pozmaq cəhdlərini görürük. Və bugün Azərbaycan yeni bir həssas mərhəliyə daxil olub. Yəni biz buna post-müharibə dövrü deyirik. Biz zəfərimizi qazanmışıq. Amma bugün bizim qarşımızda duran əsas məsələlərdən biri də bu zəfərin gücləndirilməsidir. Və bunun üçün də bizim müxtəlif istiqamətlərdə əməkdaşlığı gücləndirməyimizə ehtiyac var. Mən qeyd elədim, yəni bugün BMT olsun, ATƏT olsun, biz bunu çox gördük. Bunlar öz rolunu oynaya bilmir. Və bugün heç zaman olmadığı qədər bir imkan yaranıb ki, Türk dövlətləri birləşsinlər. Əvvəlki dövrlərdə buna çox ciddi maniyələr var idi. Amma biz bu maniyələri də dəf eləmişik. Və bugün eyni mədəniyyətə, eyni dinə, eyni tarixə, dilə mənsub xalqların bir araya gələrək öz gələcəklərini qurmaq imkanları var. Yəni biz əgər istəyiriksə ki, bölgəmizdə təhlükəsizliyi daha yüksək səviyyədə təmin edək, dəf edək və bir olaq, həmrəy olaq, bugün bunun üçün ən geniş platforma, bunun üçün ən geniş imkanlar həm də Türk Dövlətləri Təşkilatındadır. O baxımdan bu təşkilatın formalaşması, güclənməsi xüsusi önəm daşıyır, əhəmiyyət daşıyır. Bilirsiniz ki, burada daha çox təşəbbüslərlə çıxış edən ölkələrdən biri Azərbaycandır və mən deyərdim ki, elə birincisi cənab prezidentdir. Çünki bunun da səbəbləri var. Biz uzun illərdir bu ədalətsizlikdən, ikili standartlardan, qərəzli yanaşmadan əziyyət çəkirik və biz çıxış yolları axtarırıq. Əlbəttə, biz bütün dövlətlərlə, təşkilatlarla əməkdaşlığa hazırıq. Amma biz o perspektivi görürük ki, bugün bütövlükdə Türk dünyasının nicatı, Türk dünyasının inkişafı, bilavasitə Türk dövlətləri təşkilatının güclənməsindən çox asılıdır. Baxın, zəlzələ dövründə ən çox kim dəstək oldu? Azərbaycan. Azərbaycan. Baxaq, Vətən müharibəsində Azərbaycanın yanında kim idi? Türkiyə idi və bunu da cənab prezident öz çıxışında qeyd etdi. Bax, o baxımdan bizim bu cür dəstəklərə, bu cür yardımlara, bu cür əməkdaşlığa çox böyük ehtiyacımız var. Çünki bugün mən bir daha qeyd edirəm, yəni dünya çox ağır və gərgin bir dövrə qədəm qoyur. Yəni biz bunu artıq ikili standart yox, yəni qərəzli yanaşmaların pik nöqtəsi, artıq biz onu açıq şəkildə görürük. Heç bir beynəlxalq hüquqa baxılmır. Bizim torpaqlarımız işğal olunub, bizə işğalçı deyilir. Və bütün bunların yəni fonunda
müxtəlif istiqamətlərdə əməkdaşlıq üçün çox geniş imkanlar var. Yəni, bugün Orta Asiyanın bizim təbii sərvətlərimiz var. Enerji təhlükəsi sahəsində əməkdaşlıq edirik. Bugün Türkiyənin hərbi sənayedə çox geniş imkanları var. Biz o istiqamətdə əməkdaşlıq edirik. Bir-birinin imkanlarından istifadə edərək, mən hesab edirəm ki, biz çox işlər görə bilərik. Və bu görüşlərin də, bu sammitlərin də əsas hədəf və məqsədlərindən biri də budur. Ceyhun müəllim, elə sizin sözünüzə qüvvət. Dünən Avropa İttifaqının parlamentinin Azərbaycana qarşı qəbul elədiyi qərəzli qətnaməyə diqqətinizi çəkmək istəyərdim. Yəni, məhz belə bir qətnamələrin, Azərbaycana qarşı qəbul olunan qərəzli qətnamələrin fonunda Türk Dövlətləri Təşkilatının sammitinin önəmi daha da artır məncə. Bir mənalı. Bilirsiniz, bugün indi biz baxaq proseslərə, bugün həm biz, həm Türkiyə çox ciddi haqsızlıqla üz-üzədir. Yəni, biz bunu bir çox istiqamətlərdə axı şəkildə görürük. Yəni, bugün Türkiyə ilə Yunanistanın arasında mövcud fikir ayrılığında Yunanistanın daha çox dəstəklənməsi, Şimali Kipirlə bağlı məsələlər. Yəni, burada bir çox məsələləri qeyd edə bilərik ki, Türkiyə daxilində terror, Kürt məsələsi və digər məsələlər və burada əlbəttə qərb dövlətlərinin də rolu var və qərb dövlətləri heç də maraqlı deyil nə Türkiyənin, nə də Azərbaycanın güclü olmasında. Və bugün biz eyni yanaşmanı da Azərbaycana qarşı görürük. Baxın, yəni bu bir anlıq düşünürsən, fikirləşirsən, müəyyən suallara cavab axtarırsan, bu cavabları tapa bilmirsən. Bax, 30 il torpaqlarımız işğal olundu. Haradaydı bu Avropa parlamenti? Haradaydı onlar? Niyə qətnamə qəbul eləmədilər Ermənistan əleyhinə? Biz torpaqlarımızı işğaldan azad etdikdən sonra çağırdıq. 67 məscid, kilsələr, mənim evim dağıdılıb, mən evimin yerini tapa bilmirəm, kəndim, şəhərim, qəbirlərimiz dağıdılıb, qəbristanlıqlarımız dağıdılıb. Hə, bunlar bu qədər belə haqqın, ədalətin yanındadırlarsa, niyə bunlara reaksiya vermirik? Bugün də mina təcavüzü davam edir. Bəli, bugün 300-ə yaxın cənab prezident qeyd etdi Azərbaycan vətəndaşı. Ermənistan orada 1 milyondan artıq mina basdırıb və bu xəritələri bizə vermir. Hansını sayaq? Yəni, siyahını saysaq bir kitab yazmaq olar. Amma bugün Avropa parlamenti Azərbaycanı günahlandırır. Və nəyin əsasında? Yəni, bu Qarabağ beynəlxalq hüquqda Azərbaycan ərazisidir. Biz çağırış edirik. Biz bir neçə gün bundan əvvəl Prezident Administrasiyası Qarabağda yaşayan ermənilərə çağırış etdi. Biz deyirik ki, bu yoldan silah daşınır, mina daşınır. Bu bizim üçün problem yaradır. Yəni, bunlar, bütün bunları görməməzlikdən gələrək bizə qarşı qətnamə qəbul edirlər. Və sonra ədalətdən danışırlar, sonra haqdan danışırlar, sonra hansısa nizamdan danışırlar. Özdə böyük səs çoxluğu ilə qəbul edilən bir sənədlərdən söhbət gedir. Və bu onu göstərir ki, yəni bu, bir daha qeyd edirəm, yəni bu beynəlxalq hüququn da tapdalanmasıdır. Ən elementar hüquqların da kobud şəkildə pozulmasıdır və o baxımdan, yəni bugün biz 30 il ATƏT-dən bir nəticə gözlədik, olmadı. BMT-nin qətnamələrini 30 ilə yaxın gözlədik, nəticə olmadı. Və bu nəyi göstərir? Bu onu göstərir ki, bizim nicat yolumuz özümüzün biri olmağımızdadır, özümüzün həmrəy olmağımızdadır. Özümüzün özümüzə güvənməyimizdə və sığınmağımızdadır. Yəni, biz gedib onların nə dediyini, hər dediyini eləyəsi deyirik. Biz özümüzə hörmət edirik, əməkdaşlığa hazırıq, dürüstlük, səmimiyik. Amma biz oyunların da qurbanı olmaq istəmirik. Məhz bu məqamda Türk Dövlətləri Birliyi önə çıxır. Əlbəttə ki, əlbəttə. Yəni, bilirsiniz, bu mən hesab edirəm ki, qarşıdakı dövrdə görünən odur ki, yaxşı heç nə görsənmir. Və ona görə də burada yeni formatlara, yeni birliklərə, yeni əməkdaşlıq platformalarına çox böyük ehtiyac var. Yəni, biz bir-birimizə dəstək olmalıyıq, bir-birimizə kömək olmalıyıq və beləliklə də, bax, bu kimi təhdidləri
təhlükələri bir yerdə dəf edə bilərik. Ceyhun müəllim, Azərbaycan Prezidenti İlham Əliyev də tədbirdə çıxış elədi, sammitdə çıxış elədi və o zəlzələ baş verən andan Azərbaycanın Türkiyənin yanında olduğunu bildirdi və hər zaman Türkiyə-Azərbaycan qardaşlığından, birliyindən danışdı. Eyni zamanda regiondakı vəziyyətə də toxundu və Ermənistanın destruktiv siyasət yürütdüyünü bildirdi. Türk dövlətləri birliyində və eyni zamanda Azərbaycanın haqlı mövqeyinin məhz dünyaya çatdırılmasında bu kimi samitlərin rolunu necə qiymətləndirirsiniz? Əlbəttə, bu kimi samitlərin çox böyük əhəmiyyəti var. Cənab Prezident çıxışında bir çox vacib məqamlara toxundu və orada bir neçə mühüm istiqamət var idi. O istiqamətlərdən biri Türkiyənin vətən müharibəsi dövründə Azərbaycanın yanında olması, Türk şirkətlərinin Qarabağın bərpasında bilavasitə iştirakı, Cənab Ərdoğanın 3 dəfə bölgə səfəri, yəni bu istiqamət xüsusi vurğulandı və eyni zamanda həm Cənab Prezident, həm Türkiyənin Prezidenti bu zəlzələ baş verərkən Azərbaycanın yəni 1000 nəfərə yaxın insanın, xilas edicinin, ayrı-ayrı dövlət qurumlarının nümayəndələrinin səfəri 45 milyon yardım, Azərbaycan burada ilk sırada birinci olan dövlətdir, ən çox ora qüvvə işçi göndərən bir dövlətdir. Və ən tez reaksiyanı da cənab prezident verdi, zəng elədi, danışdı, biz hazırıq. Yəni, burada Azərbaycan bu prosesdə öz fəal rolunu oynadı. Bu, Türkiyə tərəfindən də bu çox yüksək qiymətləndirildi və bu bir daha bizim əməkdaşlığımızın sıxlaşdırılmasının nə dərəcədə əhəmiyyətli olduğunu göstərdi. Və bir də bilirsiniz, burada başqa bir məsələ də, yəni biz uzun illər bir-birimizdən ayrı olmuşuq. Ümumiyyətlə, uzun illər bəzi Orta Asiya Respublikaları ümumiyyətlə bu təşkilatın əhəmiyyətini o qədər də tam anlamırdılar. Bunun obyektiv, subyektiv səbəbləri vardı. Qoşulmaqda bəzi tərəddüdlər vardı. Və bugün Ermənistan hər yerdə olduğu kimi Orta Asiyada da, Türkiyədə də, ayrı-ayrı yerlərdə də bu yalan təbliğatını aparmağa çalışır. Əlbəttə, bunun qarşısı alınır. Amma bugün mən hesab edirəm ki, bu dövlətlərin bir-birini məlumatlandırması, bir-birinə dəstəyi, bir-birinə yardımı önəmlidir. Yəni, bugün biz Qarabağı inşa edərkən bu dostlarımızın, qardaşlarımızın yardımına ehtiyacımız var. Baxın, bugün Füzulidə həm Qazaxıstan, həm Özbəkistan məktəb tikilir, uşaq yaradılıq məktəbi tikilir. Bax, bu baxımdan Azərbaycan həqiqətlərinin çatdırılması, erməni vəhşiliyinin ifşası, Azərbaycana dəstəyin gücləndirilməsi, yəni burada həm də bir mənəvi bağ var. Yəni o məktəbləri Azərbaycan da müəyyən mənada tikə bilərdi. Amma bu kimi jestlər, bu kimi addımlar, bu kimi dəstəklər həm də bizi daha da yaxınlaşdırır, daha da birləşdirir və bütövlükdə isə təşkilatın daha güclü bir təşkilata çevrilməsinə də öz müsbət təsirini göstərir. O baxımdan bu görüşlər çox önəmlidir. Yəni, biz gələcək hədəfləri müəyyənləşdiririk, bilirsiniz ki, bəyanat oldu, strategiyalarımızı müəyyənləşdiririk, artıq fondların yaradılmasından söhbət gedir, alt qurumların yaradılmasından söhbət gedir. Çünki artıq təşkilatın daha da güclənməsi biz mərhələsinə daxil olmuşuq. Bu da əlbəttə ki, investisiya fondları, qarşılıqlı təşviq, enerji təhlükəsizliyi, enerji istiqamətində adımda və bunlar hamısı əlbəttə ki, bütövlükdə bizi daha da yaxınlaşdırır, bizi daha da gücləndirir. Ceyhun müəllim, ötən zirvə görüşlərində Türk dövlətlərinin siyasi, iqtisadi, ticari, mədəni, nəqliyyat, energetika, rəqəmsal transformasiya, kənd təsərrüfatı, turizm sahələrində əlaqələrindən bəhs edilirdi və bu növbəti zirvə görüşlərində isə müdafiə, təhlükəsizlik, müdafiə sənayesi bu kimi sahələrə önəm verilir. O dövrdən, o zamandan bu vaxta kimi dəyişən nədir və əlaqələrdə hansı canlanmalar müşahidə olur? Niyə məhz bu zirvə görüşlərində təhlükəsizliyə, müdafiə sənayesinə, müdafiəyə daha çox önəm verilir? Biz ümumi bu son ildə atılan addımlara baxanda Türk dövlətləri arasında qarşılıqlı səfərlərin, əlaqələrin daha da inkişaf etdiyini gördük. Yəni, baxın, Səmərqənd sammiti, Prezident İlham Əliyevin Orta Asiya Respublikalarına səfəri.
Həmən Qırğızıstan, Özbəkistan, Qazaxıstan prezidentlərinin Azərbaycan, Türkiyə səfəri. Yəni bu əlaqələrin biz daha da istiləşdiyini, daha da yaxınlaşdığını görürük. Bilirsiniz, proseslər sürətlə gedir. Bəzən insanlar o bəzi keçmiş reallıqları unudurlar. Əvvəl mən qeyd elədim, bu əməkdaşlıq bu formada deyildi. Yəni Türkmənistan, Özbəkistan fərqli yanaşırlar, təşkilata daxil olmaqla var. Amma bu gün baxın, bəli, bu gün baxın, onlar hamısı böyük həvəslə Türkiyəyə gəlirlər, bu tədbirlərdə iştirak edirlər, mövqelərini bildirirlər. Və bu baxımdan indi biz bu addımları nə üçün atırıq? Təşkilatın bir formalaşması məsələsi var idi. Və bu formalaşma həm də özündə ihtiva edir. Nəqliyyat, enerji, kənd təsərrüfat sahəsində imkanların artırılması. Baxın, son illər nəqliyyat sahəsində, yüklərin daşınması sahəsində Orta Asiya, Azərbaycan arasında, Türkiyə, Azərbaycan arasında neft kəmərləri, qaz kəmərləri və s. istiqamətdə çox işlər görülür. Və bugün, əlbəttə, bunlara paralel olaraq mütləq müdafiə və təhlükəsizlik məsələləri də ön planda olmalıdır. Çünki bu gün mən bir daha onu qeyd edirəm ki, bölgəmizdə, dünyamızda çox ciddi təhdidlər var. Yəni bu gün Ukrayna-Rusiya müharibəsi, bunlar ciddi məsələlərdir. Qarşıdurmalar gedir. Bu gün Qərb-Rusiya qarşıdurması. Qərb-Rusiya qarşıdurması, Amerika o təyyarələrlə bağlı hələ də müzakirələr gedir. Bu gün Avropa İttifaqı bölgəmizə nüfuz edib, burada Rusiya ilə qarşı durma yaranması, Ermənistan bu prosesdə fəal iştirak. Yəni, bu sadə məsələ deyil. Məsələn, bugün Ermənistanın Rusiyadan uzaqlaşması, uzaqlaşdırılması prosesi özü ağır bir prosesdir. Yəni, Rusiya buna asanlıqla razı olmayacaq. İndi bu baş tutacaq, baş tutmayacaq. Amma bu cəhdlər var. Və o baxımdan, yəni biz prosesləri təhlil edəndə görürük ki, biz təhlükəsizlik sahəsində də sıx əməkdaşlıq etməliyik. Özümüz silah sənayesimizi daha da gücləndirməliyik, çünki bu önəmlidir. Təşəkkür edirəm Ceyhun müəllim, çox sağ olun. Sağ olun. Qonağım, Millət Vəkili, Milli Məclisin Azərbaycan-Türkiyə Parlamentlərarası Əlaqələr üzrə İşçi Qrupunun üzvü Ceyhun Məmmədov idi. Biz Ankarada keçirilən Türk Dövlətləri Təşkilatının fövqəladə zirvə görüşündən və bu görüşün Türk dövlətlərinin birliyinə verdiyi töhfədən danışırdıq. Görüşənədək.